Şuşanın küçələrin gəzmisiniz. Olan hamısı mərmər daşdan döşəmə idi. İnanırsınızmı ki, yağış yağanda, əxyalın gəzəndə bir qram olsun insanın əyəği palçığa bulanmazdı. 1750-ci illərin əvvəllərində Pənahxan göstərişi ilə Yuxarı Göhər Ağa məscidinin yerində qarğıdan bir məscid tikildi. 1750-ci illərin əvvəlində tikilən bu qarğı məscid 1765-68-ci illərdə Pənahxanın oğlu İbrahim Xəlil xan tərəfindən yenidən restavrasiya olundu. O söküldü və onun yerində mərmər daşlardan böyük və əzəmətli məscid tikildi. 1783-cü ildə İbrahim Xəlil xanın qızı Göhər ağa həmin məscidi yenidən restavrasiya elətdirdi. Mənim gənclik vaxtımda ora iskelet idi, anbar idi. Amma mən müəyyən deməli oradan mal götürən tükançıların yanında deyirdim ki, məni aparan ora güya sizə kömək eləyəcəm. Girirdim və onu məscidi görürdüm. Görürdüm ki, məsəl üçün, burada qeyri-adi naxışlar var, burada qeyri-adi yazılar var, burada qeyri-adi sütunlar var. Yay vaxtı o sütunlardan su damcılırdı. Elə bilirdi ki, belə soyuq, belə bulaqdan su damcılırdı. Belə idi, bax, həmən o məscid. Hansı hisslər keçirə bilərdim? Bu hisslər müəyyən bir hissəsini demək olar ki, insan öz vətənində, öz doğma şəhərində, öz doğma yurdunda bütün həyatın yaşadığı, bütün gəncliyin keçirdiyi və bütün ömrünün mənası olan bir şəhərə gəlir və oranın tamamilə darmadağın olunmuş görür, yandırılmış görür. Üstəgəl, müqəddəs yerləri belə, o cümlədən Yuxarı Göhər ağa haqqında danışdığımız cümə məscidin belə darmadağın dağıtmışdılar, minarələri çürtmüşdülər, başını qırıb tökmüşdülər. Məscidin üst tərəfində, çölündə, fasadındakı bütün yazıları güllələrlə dəlmədeşik eləmişdilər. Bugünkü gündə Şuşa dan yayımlanan çəklişlərə baxdıqda minarələrin hamısı köhlü şəkildə zədələnib. Yəni parket döşəməkdir, parket. Onların hamısı məhv ediblər. Onlar içəridə heyvan saxlayırdılar məscidlərin içərisində. Mənim şəxsi fikrimə görə mən yox, bütün Şuşalılar, bütün Qarabağlıların bir istəyi var. Biz istəyirik ki, ən qısa bir zamanda torpağımıza qayıdaq və nə lazımdırsa özümüz eləyək. Şəhərdə, Şuşada bayaq sadaladığımız kimi yüzlərlə tarix abidə var. Siz onun hamısını darmadan dağıtmışsınız, məscidi isə bərpa edirsiniz. Bu nə deməkdir? İndi mənim məscidimin sifətin dəyişib, surətin dəyişib, tarixi əhəmiyyətin dəyişib, tarixi qiymətin ləğv edib, onu yenidən özün bildiyin kimi bərpa etməkdə məqsədin nədir? Yəni sən demək istəyirsən ki, biz sizi bura buraxmayacağıq, məscidi elə belə dünyaya göstərmək üçün bərpa edirik.